Salam, mən Həbilə Ofidan Cəmaləddin Qızlı Mənzər rayonun Birsarlı qarşısında kənd kitabxanasında işləyirəm. Bugün Azərbaycan Milli Mətbuat günüdür. 22 iyul Azərbaycanda Milli Mətbuat günü kimi qeyd olunur. Dövrün görkəmimiz ziyalısı Həsən Bəy Zərdabının 22 iyul 1875-ci ildə nəşr etdiyi Əkinçi qəzeti ilə əsası qoyulmuş. Azərbaycan milli mətbuatı bütün dövrlərdə həqiqətən carçısı olmuş, cəmiyyəti düşündürən problemlərin dövrü, mütərəqqi ideyalarını əks etdirmiş, xalqımızın maariflənməsində milli və bəşəri dəyərləri təbliğində mühüm rol oynayıb. Azərbaycanda maarifçilik hərəkətinin formalaşmasında əsas rol oynamış Əkinçinin əsas məqsədi fanatizm, cəhaləti aradan qaldırmaq, xalqı elmə maarifliyə